Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrahli sadri ve yessir li emri. Vahlul uqdatam min lisani yefkahu kavli. Allahümme allimna bima yanfa'una ve anfa'na bima allamtana ve zidna ilma ve ba'd. Mühterem kardeşlerim, bildiğiniz gibi artık Ramazan'ın sonlarına yakınlaşırız. Bu mübarek ayla vidalaşmağa yakınlaşırız. Ve istedim ki, geride kalan günleri değerlendirmemiz için bazı meseleleri hatırladım. Bizim ne için oruç tuttuğumuzu, ne için Allah Azze ve Celle'ye oruçla ibadet ettiğimizi hatırladım. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur ki, Ya eyyühellezine amenu, kutiba aleykumussiyamu kema kutiba alellezine min qablikum lealekum tettegun. Ey iman getirenler, sizden evvelkilere oruç farz olunduğu için sizlere de farz olundu ki, belki takvalı olasınız. Allah Azze ve Celle ayede, ayenin evvelini, Ey iman getirenler kelimesiyle başladı. Bu gösterir ki, oruç tutmak imanın en azametli şöbelerindendir. Ve İslam'ın rükünüdür. Ve Peygamber sallallahu aleyhi ve sellem de buyurur ki, Men sâme ramadâne imanen ve ihtisâben gufira lehu mâ tegaddeme min zembih. Kim Ramazan'ı imanla ve sevabını Allah'tan umarak tutarsa, onun keçmiş günahları əff olunar. Yəni Allah'a iman gətirərək və əməlində ixlaslı olaraq oruç tutarsa və Allah'ın oruç barədə vəd etdiyinə iman gətirərək və o savabı da Allah'tan umaraq tutarsa, onun Allah Azze və Cəllə günahlarını əff edər. Və biz bunun üçün oruç tuturuq ki, çünki oruç ən əzəmətli, imanın əzəmətli şöbələrindəndir. Və onun üçün oruç tuturuq ki, oruç tutmaq Orucun böyük məsləhəti var, böyük faydaları var. Onun faydaları həm dünya və ahirət faydalarıdır və onun faydaları davamlı olan faydalardır. Qiyamətə qədər kəsilməyən və davamlı olan faydalardır. Və biz oruc tuturuq ki, oruc təqva sifətini qazandırır. Oruc tutanlara Allah Azza və Cəllədən qorxmaq sifətini qazandırır. Baxın, ayənin sonunda Allah buyurur ki, لَعَلَّكُمْ تَتَّقُونَ Bəlkə təqvalı olasınız. Və Ramazan təqva ayıdır. Ramazan məktəbi təqva məktəbidir. İnsana Allahdan qorxmağı öyrəndirir. Baxın, bizdən birimiz işindən, öz çalışdığı işdən evə dönür. Ac və susuz olaraq, evdə heç kəs yoxdur. Yemək su qarşısındadır, amma əlini belə uzatmır. Nə bir su içmir, nə bir yemək yemir. Nə üçün? Allah Azze və Cəllədən qorxduğu üçün. Allah qorxusundan əlini o yeməyə, o içməyə uzatmır. Baxmayaraq ki, yeməyin, içməyin əsli halaldır. Əsli halal olan bir şeyi Allah Azze və Cəllə ona əmr edib deyə əlini uzatmır. Və bu da bizə nəyə göstərir? Biz nəyi öyrənirik bu mədrəsədə? Onu öyrənirik ki, Əgər biz Allahın əmrinə görə Allahın halal elədiklərini tərk ediriksə, Allahın yasaq elədiyi, haram etdiyi şeyləri niyə işləyirik? Allahın bizə haram etdiyi şeylərdən niyə çəkinmirik? Mübah olan şeyləri tərk edirik, amma Allahın haram elədiklərini tərk etmirik. Və bu da bizim üçün, bizim diqqət çəkməsi lazım olan bir mövzudur. Burada bir məsələyə də o birisi ayda toxunmaq istəyirəm. O birisi ayda Allah təala buyurur ki: "Əyyamən məədudət." Oruç günləri sayılı günlərdir. Allah təala buyurur ki: "Əyyam günlər, günlər olaraq vəsf edir orucu." Demək ki, ildir, bütün ili tutacaqsınız və ya demək ki, aylarla tutacaqsınız. Deyir günlərdir. Bir şey ki, günlər şəklində gəlibsə, alimlər buyururlar ki, deməli o tez gəlib keçəcək. Üstə gəl O ayəni ayədə atara buyurur ki, əyyəmin məədudət, sayılı bir günlərdir. O şey ki, sayılır, bil ki, o tez gəlib keçəndir. Və görün, artıq bu gün Ramazanın 20-ci gününü tamamladıq. Ramazanın 20 günü getdi, elə bil ki, Ramazan dünən daxil olub. Ramazana dünən başlamışdıq. Və bilin ki,
Geridə qalan günlər, geridə qalan 10 gün bundan daha tez, daha sürətli gəlib keçəcək. Ona görə ağlını işlədən və fərasət sahibi olan, diqqətli olan insanlar geridə qalan bu günləri dəyərləndirir. Ola bilsin ki, biz ilk 20 gündə səhlənkarlıq elədik. Ola bilsin ki, bizdən birimiz tənbəllik elədi, nəfsinə uydu, inşallah daha çox çalışaram və s. bu kimi şeylər. Amma artıq 10 gün qalıbdır. Və bizə vacibdir ki, bu geridə qalan günləri dəyərləndirək və onları haqqını verək. Bu haqqı müvəffəq olan öz qəflətindən oyanan insanlardır. Qəflətdən ayıl, qəflət yuxusundan qalq qardaşım, geridə qalan günlərini dəyərləndir. Və bil ki, ibrət gözəl sonluqdadır. Və Ramazan ayı bitməmiş. Allah Azəvə Cəllədən bağışlanma dilə və bu ayda bağışlanan olaraq çıxanlardan elə. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ramazan ayına daxil olub, o aydan bağışlanmadan çıxan insanın burnu yerə sürtülsün. Bax, əgər sən bu aydan bağışlanmadan çıxarsansa, Peyğəmbər sallallahu aleyhi ve sellemin və Cəbrail aleyhisselamın bədduasını qazanmış olursan, diqqətli ol, qardaşım. Və biz geridə qalan günlərdə daha çox çalışmalıyıq. İbadətimizi daha da artırmalıyıq. Baxın, sələf-i salihin halına. Sələflər Ramazanın günləri getdikcə əməllərini çoxaldardılar. Nə qədər gün çox artıq Ramazanın axırına yaxınlaşdıqca başlayardılar ki, onlar savab əməllərini, Ramazanda etdikləri əməlləri daha da artırardılar. Ola məsələn, onlardan varid olub ki, məsələn, Ramazanın ilk 15 günündə bəzi hallarda qunut tutardılar, bəzi hallarda qunutu tərk edərdilər. Amma axır 15 gündə qunutu heç vaxt tərk eləməzdilər. Amma bizim halımız necədir? Əksinədir. Neynirik? Ramazanın ilk günü başlayırıq daha çox ictihad etməyə, çalışmağa. 500, 100 Quran oxuyuruq, sabah suyun biraz az, daha az. Yəni ilk günlərdə başlayırıq haramlardan qulağımızı, dilimizi haramdan qoruyaq, orucumuzu qoruyaq. Sonra yavaş-yavaş daha da zəifləyirik. Artıq 3-4 gündən sonra artıq Ramazan günləri başqa ayın günlərindən bizim üçün heç nə ilə fərqlənmir. Və sələflər isə belə olmamışdı. Sələflər Ramazanda əməllərini daha da artırardılar. Və axıra yaxınlaşdıqca savab əməllərini daha da çoxalardılar. Və bu məsələdə də Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olardılar. Və hədisdə gəlir ki, Rasulullah sallallahu aleyhi və səlləm kəyənə yeştəhidu fi Ramazan mələ yeştəhidu fi qeyri. Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazanda elə əməllərini elə çoxaldardı ki, hansı ki başqa aylarda etmədiyi əməlləri edərdi. Və axır 10 gündə də Ramazanın əvvəl 20 gündə etmədiyi şəkildə Allah Azəvə Cəlləyə ibadət edərdi. Və eyni zamanda məsələlərdən biri də qardaşlar, Quran oxumaqdır. Nə qədər Quran oxuduq? 20 gün getdi, Ramazan ayının 3-də 2-si getdi. Nə qədər Quran oxuduq? 2 dəfə Quran-ı Kərimi xətm etdik. Əgər doğrudan da dəyərləndirdiksə, Elhamdülillah, Rəbbimizə həmd edək, daha da artıraq. Yox, əgər dəyərləndirə bilmədiksə, zəiflik göstərdiksə, Allah Azəvə Cəlləyə dönək. Baxın sələf-i salihin halına. Sələflərdən bəziləri 2 dəfə xətm edərdi. Ramazan boyumu? Xeyr. Gündə 2 xətm edərdi. Onlardan biri İmam Şafidir. Bir xətm günüz, bir xətm gecə. Bəziləri hər gün bir xətm edərdi. Bəziləri 2 günə bir xətm, bəziləri 3 günə bir xətm və alimlər buyurur ki, bu daha əfzəldir. Bəziləri 7 günə bir xətm edərdi. Və Ramazan Quran ayıdır. Bu ayda Quran oxumağın öz özəl üstünlüyü var, öz əfzəliyyəti var. Bu ayı hətta İmam Əhlüsünnə imamlarından, İmam Zuhri və başqalarından gəlir ki, mühaddislərdən Ramazan ayı gələndə hədis rivayətini belə tərk edərdilər. İnsanlara hədis danışmazdılar, hədis öyrətməzdilər, üzlərini Qurana tutardılar. Və biz də sələfin yolunda gedənlər olaraq, özümüzü onlara nisbət edənlər olaraq onların etdiyi kimi etməyə çalışmalıyıq. Və baxın, artıq Ramazanın axır günləri yaxınlaşır. Və Quran oxumağa çoxaldaq, savab əməllərimizi çoxaldaq.
Allah Azze ve Celle'ye tərəf dönək. Baxın, Allah Azze ve Celle'nin bir qul əgər günah edərsə, günahından tövbə edərsə, Allah Azze ve Celle ona necə sevinir? Peyğəmbər sallallahu əleyhi və səlləm məşhur hədisində buyurur ki: "Velillah əşaddu fərahan min təubəti abdihi izə əznəbə əl-hədis." Deyir ki, o qul ki günah işləyir və günahına görə tövbə edir, Allah Azze ve Celle ona şiddətli şəkildə sevinər. Allah Azze ve Celle günah ona qarşı asi olan və o asiliyə görə peşmançılıq çəkən bir insana görə sevinir. Əgər sən günah etməmişsən, sadəcə olaraq səhlənkarlıq etmişsənsə, sən Allah Azze ve Celle dönərsənsə, sənə görə necə sevinər? Baxın, sən aciz qul olaraq, sən kimsən? Heç kim. Amma səni yaradan Rabbin sənə sevinir. Sənin ona dönməyinə, ibadətini çoxaltmağına ona görə sənə sevinir. Ona görə qardaşlarım, öz nəfsimə və sizlərə vəsiyyəti tövsiyə edirəm ki, diqqətli olaq və savab əməllərimizi çoxaldaq və orucumuzu yeyən, orucumuzu məhv edən əməllərdən orucumuzu qoruyaq. Baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən ləm yədə qavlə zur və ləmələ bihi və ləcəhlə fəleysə lillə həcətü min ən yədə əqləhu və şərabəhu, taaməhu və şərabəhu." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim ki yalan danışmağı, yalandan şahidlik etməyi, cahilliyi tərk etməzsə, Allah Azəbə Cəllənin onun oruç tutmasına və ya daha doğrusu onun yemək içməyi tərk etməsinə Allah Azəbə Cəllənin heç bir ehtiyacı yoxdur. İmam Əhmədən rivayət elədiyi hədisə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, elə oruçtan var ki, oruçtan onun payı ac və susuz qalmaqdır. Onun yalnız payı nədir? Ac və susuz qalmaqdır. Subhanallah. Allah Azze ve Celle'nin bizə halal elədiyi şeyləri tərk edirik. Allahın əmrinə uyaraq yeməyi, içməyi, cinsi əlaqəni tərk edirik ki, nəyə? Bu orucu pozar. Amma Allahın bizə haram elədiyi, həmişə haram olan işlərə yönəlirik. Qeybət, nəmmamlıq, musiqiyə qulaq asmaq, haram şeylərə baxmaq, bunlardan özümüzü qorumuruq. Hətta bəziləri daha şiddətli, daha irəli gedir. İftar məclislərini qeybət məclisi olaraq təşkil edir. Qeybət məclisləri qururlar Ramazanda. Ramazan ayını fürsət bilərək qeybət məclisləri qururlar. İnsanların qeybətini etmək üçün, insanların ətini yemək üçün. Subhanallah əzim. Sələfin halı bu olmamışdı. Əgər qardaşlar, özümüzə diqqət eləməsək, diqqətli olmasaq, əməllərimizə diqqət eləməsək, qəflət içərisində bu yerdə qalan günlərdə keçirəcəyik və artıq Ramazanın bitdiyində biz nə elədik, günlər nə tərk elədik, keçdirəyərək peşmançılıqdan başqa bir şey bizi gözləmir. Baxın, keçən Ramazan nə deyirdik Ramazan ayı çıxanda? Subhanallah, bu Ramazanı itirdik, gələ Ramazan gəlsin, daha çox çalışacaq, daha çox əməl edəcəyik. Bu şəkildə peşman olduq, amma bu Ramazanda doğrudan da verdiyimiz sözü tutduq mu? Əməl elədik mi? Əgər əməl elədiksə, buna görə Rəbbimizə şükür edək və əməllərimizi çoxaldaq. Yox, əməl eləmədiksə və bu günlərdə getməmiş Allah Azəbə Cəlləyə dönək. Allah Azəbə Cəlləyə ibadətimizi artıraq. Allah Azəbə Cəlləni istəyirəm ki, Allah Azəbə Cəllə bizi eşidib, yaxşısına tabi olanlardan eləsin. Allah Azəbə Cəllə bizləri bu Ramazanın 10 son 10 gününü İmanla və əcrini ondan umaraq ibadətə keçənlərdən eləsin. Bizləri qədir gecəsinin savabına müvəffəq olanlardan eləsin. Bizləri bu aydan bağışlanaraq çıxan qullarından eləsin. Allah Azəbə Cəllə bizləri haqq üzərində sabit eləsin. Subhanakallahumma bihamdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfuruka və ətubu iləyik.